Əcəm əlim, bu günlərdə Fazil Məmmədov Vergilər Naziri postundan kənarlaşdırıldı. Uzun müddət ərzində bu vəzifədə oldu, bu vəzifəni icra elədi. Onun dövründə hansı islahatlar həyata keçirdi, xüsusən vergi ödəyicilərinin optimal gəlirinin artırılması, investisiya müddətinin yaxşılaşdırılması, kiçik və orta sahibkarlığı stimullaşdırılması, parçəndə ticarətdə rəqabət mühitinin təmin edilməsi istiqamətində hansı islahatlar həyata keçirildi? Ümumən demək lazımdır ki, Fazil Məmmədov yalnız vergilər naziri deyil, həm də ilk vergilər nazirimizdir. Yəni, ona görə də ilk növbədə o Azərbaycanda faktiki olaraq müasir vergi sisteminin qurulması işini görüb və vergi inzibatçılığı sistemini qurub. Əlbəttə, bu onun birbaşa vəzifəsi olub, amma buna da yəni ki, qiymət vermək lazımdır. Çünki biz əgər digər sahələrlə müqayisə etsək, elə ona ən yaxın sahələ, gömrük sahəsində. Tutaqam, yəni, ən azı gömrük sahəsini vergi sahəsi ilə müqayisə edəndə deyirsən ki, vergi sistemi daha mütərəqqidir, daha müasirdir, ədalətlidir və s. Yəni, və elə digər sahələrlə də müqayisə edəndə, tutaqım ki, misal üçün, əmlak məsələləri komitəsindən, yəni, orada ki, mən yəni, sistem sözündən istifadə edə bilmirəm, tam sistemsizliyidir. Yəni, əlbəttə, vergilər sistemində, vergilər sahəsində problem çoxdur. Çoxdur və sahibkarlara qarşı xüsusən də ədalətsizlik çox olur. Vətəndaşlara qarşı mən deməzdim. Yalnız bu son 2-3 il ərzində bu əmlak satışına filan bağlı nəsə olur da. Yəni, adətən vətəndaşlar bilavasitə, adi vətəndaşlarımız vergi sisteminin o ədalətsiz tərəfini, qanunsuz tərəfini, güc tərəfini görmürdü onsuz da. Sahibkarlar görürdülər. Sahibkarlar da Azərbaycanda neft pulları çox olduğu dövrdə o da çox hiss etmirdilər. İndi hiss edirlər var da onu. Yəni, bu məsələlər əlbəttə var. Amma yenə də, mən bir də deyirəm, bu Napoleon Bonapartın vaxtında bir baş vergi işçisi olur. Napoleon hakimiyyətə gələndə onu vəzifədən çıxardır. Sonra ona amma məsləhət görürlər, yox, sən gələk bunu işdən çıxartmayaydın, amma çıxardır. Və sonra vergi toplanması işi pis gedir. O, həmin şəxsi qaytarır və vergi işi yenidən yaxşı gedir. Soruşanda ki, niyə belə oldu? Həmin şəxs ona izah edir ki, yəni, bu vergi işçisi qaz yolan kimi bir şeydir. Yəni, qazı elə yolmalısan ki, qazdan səs çıxmasın. Yəni, səs çıxdı pisdir. Yəni, vergi iş sahəsinə, vergi orqanına münasibət bütün dövlətlərdə pisdir. Yəni, heç kəs gəlib əvəzsiz qaydada, çünki vergi əvəzsiz bir şeydir də, heç kəs gəlib öz pulunu vermək istəmir, aldatmaq istəyir, qayınmaq istəyir və s. Yəni, bunların hamısı aydındır. Bu baxımdan da mən hesab edirəm ki, Azərbaycandakı digər sistemlərə baxanda, xüsusən də maliyyə sistemlərinə baxanda, laf elə misal üçün bank sisteminə baxanda, yəni orada da mən o sistem sözü yoxdur əslində, sistem yoxdur əslində. Vergilər sahəsində sistemliyi var. Ən azı, misal üçün, elə bu vergilər, elə vergilər nazirliyinin internet saytına girirsəm, tam məlumat var, hər şey var edə. Vergi məsələləri üzrə zəng edirsən onların xidmətinə 90% hallarda doğru, dürüst, tez cavab verirlər. Və yaxud başqa məsələni deyək. Bunu hamımız gələk bunu etiraf edək də. Azərbaycanda komersiya hüquqi şəxslərinin dövlət qeydiyyatı məsələsi 2008-ci ildən verilirdi də vergilər nazirliyinə. Ona kimi oradakı korrupsiya, biabırçılıq, süründürməkçilik baş alıb gedirdi. 2008-ci ildən çox sadədir. İstənilən şəxs gedir, sahibkar kimi qeydiyyatdan keçir, istədiyi şirkəti qeydiyyatdan keçirdir. Çox asan da vergi işçiləri kömək edirlər əvvəl bir orada ki, insanlara.
Yəni bu baxımdan bu müsbət işlər görülüb və bunu da dəyərləndirmək lazımdır. Amma eyni zamanda əlbəttə ki, Vergilər Nazirliyinin o qara kassa deyilən bir şey var da, o funksiyanı da yerinə yetirib. Yəni sahibkarlardan xüsusən də qeyri-qanuni pullar alıblar, yığıblar, indi hara xərc edirlər, indi özləri bilərlər. Amma hər halda bu funksiyada olub və bəzən eyni şeyə görə sahibkarlar bir neçə dəfə, yəni ki, vergi ödəyiblər və s. belə hallar var. Vergilər Nazirliyi məhkəmə proseslərində məhkəmələrə həmişə təzyiq edib, təsir edib ki, yəni dövlətin puludur da bu, yəni bizim və hakimlərə də bu təzyiqlər edib. Yəni bunlar da var əlbəttə, bunlar da heç kəs dana bilməz, yəni bu sahə, yəni bu pis işlər olub Vergilər Nazirliyində. Amma yenə də mən deyirəm, hər şey müqayisədə bilinir və misal üçün, kadr siyasəti. Vergilər Nazirliyində bütün nazirliklərlə müqayisə etsəniz, görəcəksiniz ki, gənc kadrlara üstünlük verilir. Testlə qəbul ediblər özdəki. Belə, yəni, beləyə, mən orada yəni tanıyıram da cavanları. Testlə gələnlərdir. Heç kəsdə bir adamları yoxdur, filan yoxdur. Yəni, gəliblər, işləyiblər, vəzifələr də alıblar. Kifayət qədər orada bu dəqiqə yüksək vəzifələrdədirlər. Yəni bu işdə burada görülüb də, yəni heç kəs onlardan. Hə, yəni bu işlər müsbətdir və mən deyim ki, heç bir digər nazirliklərdə yoxdur və o da gizli deyil ki, bəli, Vergilər Nazirliyində ən yüksək əmək haqları olub. Olub. Yəni bu gün belə deyil artıq. Yəni Vergilər Nazirliyinin öz fondu da olub, yəni həmin fonddan işçilərə maaş da verilib və bir də deyirəm, ha, yəni kifayət qədər orada bax gənc, arxasız kadrlar var ki, özlərinə bu günləri tam şərait qura bilirlər, öz yəni bilikləri sahəsində də. Biz indi o sualdır ki, öz biliklərindən ölkənin xeyrinə istifadə edirlər, ziyanla məlbir aldadır. Yəni ki, bunlar, yəni bilirsiniz, istənilən cəmiyyət ha vaxt inkişaf edir, orada sosial lift deyilən bir şey var da ki, mən heç bir arxam olmadan gəlirəm, öz biliyimlə, savadımla, bacarığımla qalxa bilirəm. Hansı nazirliklər, var o birilərində də var, belə müəyyən. Amma Vergilər Nazirliyindəki kimi yoxdur. Yəni, mən bunu deyirəm, yəni mən onu bildiyim ki, deyirəm. Və bu baxımdan da mən hesab edirəm və bir də deyirəm, yəni Fazil Məhmədovun pis işləri də çox olub və bəlkə də biz bundan sonra biləcəyik çoxunu, amma Azərbaycan tarixində ən yaxşı nazirlərdən biridir. Əlbəttə biz onu xarici, yəni aparıcı xarici dövlətlərlə müqayisə edəndə əlbəttə yaxşı deyil. Amma yəni bizim şərait üçün müqayisə üçün pis deyildi. Bu vergi məcəlləsinə 200-dən artıq dəyişiklik və əlavələr qüvvəyə mindi. Bu islahatı necə dəyərləndirirsiniz? Ümumiyyətlə, vergilər, mən ümumən vergilər sahəsində belə tez-tez və iri miqyaslı dəyişikliklərin əleyhinəyəm. Elə bu il, misal üçün, mən Almaniya jurnallarının birində sırf bu dəyişikliklərlə bağlı mənim alman dilində böyük bir məqaləm çıxıb və mən o bir-bir onun təlim vermişəm. Almanlar üçün, çünki onlar da bununla maraqlanırdılar ki, bizdə bu illər nə dəyişikliklər verdi, baş verdi. Və onu da deyim ki, özdə, yəni məndən başqa heç ümumiyyətlə Azərbaycanda bu barədə, bu dəyişikliklər barədə heç də mən oxumamışam, heç nə yoxdur, çox böyük təəssüf. Və mən həmin o məqaləmdə birinci növbədə onu qeyd etmişəm, çünki mən bilirəm ki, bu almanlar üçün, xaricilər üçün maraqlıdır. Ümumiyyətlə, bu hər il bu qədər dəyişiklik etmək vergi məcəlləsinə anormal oldu. Yəni bu Fazil Məmmədovun mənfi cəhətlərindən biridir özü. Yəni vergi sahəsi sahibkarlığın inkişafı üçün əsaslarından biridir. Sahibkar da işini quranda ən azı 5 il qabağı görməlidir. Vergi də sahibkarın fəaliyyətinin əsas işlərindən biridir. Yəni o pulunu sayır axı mənim nə qədər xərcim çıxacaq. Hər il vergi sistemi dəyişəndə bu sahibkarlar uzun müddətli düşünə bilmirlər.
Bizdə də vergi, mən hətta o həmin o məqaləmdə saymışdım bir-bir, hər il neçə dəfə dəyişiliyor, nə qədər olub da. Vergi məqəlləsi 2000-ci ildə qəbul olunub təxmini, 17 il ərzində 2 il olub ki, xırda dəyişirlər. Qalan hər il elə bax bu 200-ə yaxın zat biləkinə ora dəyişirlər. Baxa, bizdən də vergi məqəlləsində ildə bir dəfə olmur axı dəyişirlər. İldə bir neçə dəfə olur. Elə il var idi saymışam ki, 17 dəfə dəyişiliyor bir ildə. Özə kifayət qədər. Yəni, mən ümumiyyətlə vergi sahəsində belə kökündən dəyişiklərin əleyhinəyəm və sahibkarlığa elə ziyan vuran cəhətlərdən də biri budur ki, vergi məqəlləsində hər il bu qədər dəyişiklik edilir və heç kəs də işini qura bilmir. Konkret əgər bu bu il qüvvəyə minmiş dəyişikliklərə gəlsən, onlar bir neçə qrupa bölmək olar da. Birinci növbədə nağdsız hesablaşmaların stimullaşdırılmasıdır. Yəni, əsas mən deyərdim hətta budur. Yəni, bir sıra dəyişikliklər bilavasitə bundan bağlıdır. Bu sahədə müəyyən uğurlar var. Yəni ki, həqiqətən də Azərbaycanda 2017-ci il ərzində nağdsız hesablaşmaların həcmi artıb. Amma burada mənfi cəhətlər də çox olub. Misal üçün, hamı bu il ərzində Azərbaycanda qeydiyyata alınan, elə o Vergilər Nazirliyi tərəfindən qeydiyyata alınan hüquqi şəxslərin sayı da artıb. Niyə artıb? Vergi ödəyiciləri bölüblər öz bizneslərini bir neçə şirkətlərə ki, yəni, nağd qaydada ödənişlərini həmin şirkətlər arasında bölüblər. Yəni, sahibkarların fantaziyası böyükdür, axı, onlar onsuz da bir yol tapacaqlar. Yəni, Vergilər Nazirliyi bu baxımdan öz işini artır. İndi, bəzən çıxanda deyirlər ki, bax, bu ilə Azərbaycanda bu qədər şirkət geri yatanmır. Əşi, niyə alınıb? Ona görə alınıb ki, eyni şəxslərdir sadəcə bu nağdsız hesablaşmalı görə edilir. Bu bir. İkincisi, ümumiyyətlə sahibkarlar indi bu dəqiqə çalışırlar ki, ümumiyyətlə banklardan yan keçsinlər. Niyə? Çünki təəssüf ki, bank sistemi bu qanundan sui istifadə etdi. Yəni, əslində bu qanun nə dedi? Qanun dedi ki, bax, bu əməliyyatlar, yəni onların artıq qanunda adları kək edir ki, nağd qaydada aparıla bilməz, nağdsız olmalıdır və ümumən də orada hər bir şirkətlərə də məhdudiyyətlər qoyublar. Bir qisminə 15 minə qədər ayda apara bilərlər nağd qaydada, bir qisminə isə 30 min həddində. Amma bu o demək deyil ki, onlar bankdan ondan artıq pul çıxara bilməlisdir. Bilərlər əlbəttə. Sadəcə kiməsə nağd ödəyə bilməlisdir. Yəni, kassalarında da pulu özləri üçün taxlaya bilərlər. 1 milyon da 1 milyarddan çıxara bilərlər, özələ bilərlər. Banklar bundan sui istifadə etdilər və bu dəqiqə banklardan ayda həmin 15 mindən, 30 mindən çox pul çıxartmaq olmur. Halbuki qanunda belə şey yoxdur. Və təbii, nəzərə alsaq ki, son 2 ildə Azərbaycanda 11 bank bağlanıbdır, müflis olub. Həmin banklarda ilk növbədə sahibkarların pulları batıb. Çünki vətəndaşların əksəriyyətinin əmanətlərinin yenə də sığortası olduğu üçün əksəriyyətini deyirəm. Çünki orada da əslində vətəndaşların da pulları bəzən də bu batıb. Sahibkarlar pullarını banklardan çıxara bilmir. İndi bu sahibkar yazıq da indi qalıb ki, mən bankdan çıxara bilmirəm. Bəlkə bu bank da sabahları bağlanacaq. Bu dəqiqə sahibkarlar məhz bu qanun vergiliyə görə, yəni çalışırlar ki, əməliyyatlarını banklardan kənar aparsınlar. Yəni onsuz da bank sistemimizdə vəziyyət yaxşı deyil. Üstəlik, bax, indi üstünə bu problemi də gəliblər. Mən hesab edəm ki, bu nağdsız hesablaşmaları stimullaşdırmaq lazım idi əslində. Yəni, belə sərt qanunları. Yəni, necə tutaqım ki, dəyişikliklər o istiqamətdə olsaydı ki, hansısa, misal üçün, əməliyyatlar nağdsız aparılanda orada vergi dərəcəsi aşağı olacaq, bəli. Bu daha yaxşı olardı. Hamı vergini az ödəmək üçün gedəcəkdi və edəcəkdi onunla haqsız. Amma təəssüf bu yolla gedilmədi və ən nəhayət bu mövzu, yəni nağdsız hesablaşmalara gələndə
Təəssüf ki, vergi məcəlləsinə edilən dəyişikliklərdən biri də Azərbaycanda ən biabır ki, ən başa düşülməyən, məntiqsiz və qanunsuz nağdlaşdırmaya görə 1% vergin tutulmasıdır. Yəni, dünyanın heç bir yerində yoxdur. Konstitusiyaya ziddi, vergi məcəlləsinə ziddi, sağlam məntiqə ziddi. Çünki həmin vergi sadəcə bir şey deyim ki, ən azı ona görə düz deyil ki, o faktiki iki qat vergi tutmaqdır. Yəni, bir dənə gəlirdən iki dənə vergi tuturlar. Və mən yəni bir neçə dəfə bunu demişəm, bir də məlumat verin. Həmin vergiyə görə Vergilər Nazirliyinə qarşı iddia qaldırmışam. Düzələli məhkəmələr bir-birinin üstündən atırlar. Deməli, birinci instansiya məhkəməsi iddiamı qəbul etmədi, apellyasiya verdim, o da qəbul etmədi. Ali məhkəməyə verdim, utdum ki, qəbul etməlidirlər. Ali məhkəmə göndərdi həmin işi yenidən apellyasiya məhkəməsinə ki, baxın, apellyasiya məhkəməsi yenidən göndərib bir instansiya, yox biz baxmırıq, siz buna baxın. Yəni top kimi bunlar bir-birinə öldürür, amma fikirləşirlər ki, mən yəqin əvvəl-axır bu işdən əl çəkəcəm, çəkməyəcəm. Lab, bu ildə olmayı gələn olacaq ki, sonra yəni əvvəl-axır bu işin axırına mən çıxacağım. Onsuz ki, bu vergi qanunsuzdur. O ki, qaldı digər dəyişikliklərə, prinsipcə onlar müsbətdir. Yəni, kənd təsərrüfatının inkişafı üçün orada xeyli bir neçə dənə dəyişikliklər var. Bank sisteminin vəziyyətini asanlaşdırmaq üçün, yüngülləşdirmək üçün. Söhbət həm kənd təsərrüfatında, həm də bank sistemində müəyyən hallarda əlavə dəyər vergisindən azad olma var. Yəni, prinsipcə, bunlar pis deyil. Digər müsbət tərəfini onda görürəm ki, bəzi fərdi fəaliyyət göstərən bəzi şəxslər artıq ki, vergə gəlib olundu, misal üçün, müğənnilərdir, tamadalardır və s. ki, bunlar, elə bil ki, bunlar Azərbaycanda deyildi, indiyə kimi heç yerdə vergi vermirlər. Axır, bunlar üçün də fiks məcəllədə vergi məni olub. Az məni olub hələlik, mən düşünürəm ki, bunu geri-geri də artıracaqlar. Yəni, ən əsas odur ki, bunlar gəlsinlər, vergi ödəkisi kimi geri yata düşsünlər. Hesab edirəm ki, tamamilə düzgün də ediblər və digər yəni inzibatçılıqla bağlı xeyli dəyişikliklər var, prinsipcə müsbət dəyişikliklər də var, bəzi dəyişikliklər çox sərtləşdiriblər, tutaqım vergi ödəyicisindən gəlib sənədlər istəyəndə bir gün vaxt verilir olaraq, bir günə verginə. Yaxşı, bu kiçik sahibkar aydındır, bunu sənədə alırsın, iri müəssisədə İş bəzən sənəd bir yerdə deyil, bir neçə dənə yerdədir, bir gün azdır. Yəni, bax, belə dəyişikliklər də var, bunları mən çox pis qiymətləndirirəm, yəni mənfi. Və nəhayət, vergilərə yenə qayıtsa bilavasitə vergi növlərinin özlərinə. Misal üçün, aksiz vergiləri artırılıb. Yəni, bu da hesab edəm düzdür, yəni aksiz vergilər bəzi dəbdəbəli mallar, qızıl və s. bunların alqı-satqısı üzrə əlavə vergidir. Mən hesab edəm ki, iki iqtisadi vəziyyətimiz yaxşı deyil və vergilərə ehtiyacımız var. Kim ki, özünə gedib bu dəqiqə qızıllar, cəvariyyət ala bilirsə, qoy biraz çox vergi versin. Hesab edəm ki, onların gözünə görsənməz onsu da bu. Yəni, orada elə bir problem yoxdur. Ümumən, amma hesab edirəm ki, bu dəyişikliklər yenə də verginin əsas funksiyalarını yerinə yetirmədi cəmiyyətdə. Verginin əsas funksiyası iqtisadi inkişafdır, yəni stimullaşdırmalıdır. Eyni zamanda da çox vergi yığmaq ki, dövlət işləsin, yəni dövlət üçün. Bunların heç birinə prinsipcə nail olunmadı, yəni il ərzində sahibkarlar əksinə bağlanır, çoxu gedirlər ölkədən, o cümlədən elə vergi orqanlarının tam qanunsuz olan hər hərəkətlərinə görə, yəni bu faktlar çoxdur. Bu il bir faktda mənə çox pis təsir edir ki, vergi işçiləri dilənçi kimi bəzən özlərini aparırdılar, sahibkarlara zəng vururdular, yalvarırdılar ki, siz Allah vergini vaxtından əvvəl verin, plan da olmur. Yəni, bu həddə çatmışdılar, yəni bu var, indi də yəqin var, il qutarır, yəqin ki, bu dəqiqədə yenidən başlayacaq. Mən niyə
Mənə də ilk dövrdə, çünki belə zənglər olurdu, sonra biləndə ki, mən kiməm daha, mən artıq belə zənglər etmirlər. Amma hər halda bilirəm ki, bu digərlər, misal üçün, ilin əvvəli mənə zəng vurmuşdular ki, vəsə vergi ödəmək fikriniz var, mən deyirəm, niyə? Deyirəm, mən rübdə bir dəfə ödəyirəm vergimi, niyə ödəməliyəm? Deyir, yox, bəlkə də vaxtına əvvəl ödəmək istəyirsəm, yox, niyə vaxtına əvvəl bilməliyəm? Yəni, yaxud da bizim şirkətimizə bu illəri yol vergisi yazmışdılar, gəlim eləmişdilər. Yol vergisi ara, yolla məşğul deyiləm, mən yol çəkən deyiləm, zat deyiləm. Yəni, belə şeylər edirlər və hamında başına bu oyunu açırlar. Hə, vergi verir, yenə kim kiməsə nəzə vergi verir, yenə. Yəni, bu baxımdan dəyişiklər son nəticədə nə iqtisadi inkişafa xidmət etdi, nə də ki, dövlət büdcəsinin doldurulmasına. Çünki prinsipcə, mən hesab edirəm ki, yenə də mən bir də deyirəm, yəni Fazil Məhmədov prinsipcə pis vergilər naziri deyildi və son aylarda hiss olunurdu ki, o özü getmək istəyirdi. Çünki biz o böyük, o stresdir. Yəni, o getmək, yəni çox bu dəqiq ümumiyyətlə maliyyə sektorunda işləyənlərin çoxu getmək istəyir. Yəni, Elman Rüstəmovdan tutmuş hamısına. Çünki bilirsiniz, ölkənin o çiçəkləndiyi devirdə neft pulları, asan neft pulları gələndə idarə etməyə elə də problem deyil. Lab, memnun da üz istəyirəm, otursanız orada, o da pul var da edəcək də, idarə edəcək də öz üçün. Hə, indi isə çox ağır idi və yük də əsasən məhz, gəlin bunu etiraf edəkdi, əsas yük məhz vergilər nazirliyində idi. Ki, bunlar daim yığmalıdırlar pulu, bu da yığa bilmirlər də. Yəni, bu dəqiqə problemdir. Ümumiyyətlə, tək vergilər nazirliyi bu işin ötəsindən gələ bilməz axı. Bu, ümumiyyən iqtisadi sistemimizdə dəyişikliklər olmalıdır, hüquq sistemimizdə olmalıdır ki, sahibkarlar rahat işləsinlər, vergi əldə etsinlər yəni, və dövlətə vergi ödəsinlər. Belə. Ərkən ayə, bir məsələ ilə bağlı sizin şəhərinizi almaq yaxşı olardı, maraqlı olardı. Strateji yol xəritəsi bu günlərdə bir il tamam oldu. Bu sənədlə bağlı hansı işlər görüldü, hansı işlər yarımca qaldı, dəyərləndirməyinizi xahiş edirik. Bu strateji yol xəritələri ümumiyyətlə çox yaxşı fikirdir, yaxşı ideyadır ki, ümumiyyətlə dövlətin iqtisadiyyatı müəyyən plan əsasında həyata keçirilsin də, yəni pərakəndəli olmasın, hamı bilsin ki, biz hara gedirik ümumiyyətlə, o baxımdan çox gözəl ideyadır. Sadəcə bu ideyanı həyata keçirənlər nəsə orada problemli etdilər bunu, həm yəni forma baxımından da, məzmun baxımındadır. Forma baxımından olur ki, yəni bu xəritələr ötən ilin dekabrın 6-sında prezident fərmanı dərc olundu. 12 xəritə. Xəritələrin hamısı dərhal dərc olunmadı. Yəni bir neçə gün arası dərc olunu o da ki, elektron variant Azərtagin saytında. Son nəticə də 11-i dərc olunub, yəni biri indiyə kimi yoxdur, yəni neft və qaz sahəsinə dair. Bəlkə də bununla bağlı ki, neft eramız bitir, buna görə deyirlər, bəlkə hələ lazım deyirlər bizə o. Amma hər halda 12 xəritədən birini ümumiyyətlə üzünü görməyib hələ heç kəs. Digər 11 xəritədə elektron versiyası var ancaq, yəni kağız variantı heç yerdə yoxdur. Halbuki prezidentin təsdiq etdiyi sənədlər dərc olunmalıdır. Həmin o 11 xəritəni də mən özüm onu tutmuşam, Azərtagin saytında dəyişikliklər də olub sonra. Yəni, mən tutmuşam onu, o variantlar məndə var ki, müəyyən şeylər dəyişikliklər sonra. Yəni, bu özü də bir abırçılıqdır. Yəni, dövlət başçısı sənədi təsdiq etdiyidən sonra kim cürət edir ki, gedir onu sonra orada nə bilim, dəyişir. Forma baxımından bu. Məzmun baxımından orada bir böyük iradım var və digər iradlarım var. Böyük iradım oldu ki, bu xəritələrdən Azərbaycanda hüquq sisteminin islahatı yoxdur. Halbuki bu günləri dünyada hökmran olan iqtisadi baxışlar, yəni iqtisadçıların əksəriyyəti, Nobel mükafatçıların bu dəqiqə çoxu deyirlər ki, İstənilən ölkədə iqtisadi inkişafın əsası oyun qaydalarıdır. Yəni ki, hüquqi
mühitdir. Mülkiyyət hüququdur, birinci növbədə qorunmalıdır. Müqavilələrin icra olunmasıdır və sağlam rəqabət və bütün bu üçünü qoruyan məhkəmə, müstəqil məhkəmə. Budur, bunun əsasında qurulur. Ki, sahibkar gəlsin, pulunu qoysun ki, mən bu işi görəcəm, mənim əmlakımı dövlət qoruyacaq, əlimdən almayacaq, kim istəyəcək, məhkəmə qoruyacaq. Mənlə müqavilə bağlayan şəxs müqaviləni icra edəcək, etməyəndə də məhkəmə onu cəzalandıracaq, yoxsa bizdə kimi gedib orada pulunu verib işini həll etməyəcək və sağlam rəqabət olacaq. Sabah mənlə rəqabət aparan başqası dövlət orqanında işləyən vəzifəli şəxsə bağlı deyə məni bütün yollarla bu bazardan sıçdırıb çıxartmayacaqlar. Bunu bilən sahibkar işləyəcək və hələ ki Adam Smith-dən də belə deyim, o vaxtdan məlumdur ki, sahibkar ilk növbədə gəlirini fikirləşir. Amma o gəlirini fikirləşə-fikirləşə ona nail olmağa çalışanda bütün cəmiyyətə kömək eləmiş olur da. Yəni bu baxımdan bizdə bu yoxdur və bu xəritələrdə də buna necə nail olunacaq yoxdur. Yəni hüquq islahatları, məhkəmə islahatları, qanunverici islahatları yoxdur. Ümumiyyətlə yoxdur. Digər xəritələrə gəldiyi də onlarda da. Yəni əsas problemləri odur ki, bir növ bu xəritələr xoş niyyətlər toplusudur. Bunu eləyək, ona nail olaq, bunu da istəyirik, onu da istəyirik, əla deyə baramızı. Amma necə edəcəyik, məlum deyil. Yəni, o xəritələrdə o qeyri real görünür və prinsip ki, mən hələ ötən bu ilin əvvəlində bu hər bir 11 xəritənin hərhini dərk etmişim. Bunu da məndən başqa heç kəs etməyib. Yəni, bir-bir oxumuşam hamısını və şərh vermişəm əldə. Və onda da yazırdım ki, nəsə bu yəni qeyri-realdir və bir il keçib heç bir iş də yoxdur, ortalıqda heç kəs bu işlə məşğul olmur. Yox, indi yəqin ki, kimlərə nəsə tapşırılır, amma onların işi yəni yoxdur. Yəni biz görmürük ki, bu xəritələr üzrə nə işlər görülür və bu baxımdan mən hesab edirəm ki, yəni dövlət başçısının ideyası gözəldir, bu sahədə düzgün fikir idi, sadəcə bunu icra edənlər işin ötəsindən gəlmədilər. Əcəmən, təşəkkür edirəm müsahibə üçün, minnətdarım.